Dostlar salam, sizi yeni bir videoda salamlıyorum. Bugünkü videomda size görmüş olduğunuz bu play butonunun çekilmesini göstereceğim. Çok texniki tarafından çok sade, çok rahat ve sadece bir balaca dikkat talep eden, hemçinin de renkleme tarafından çok güzel ve entegre bir iş alınacağını düşünürüm. Yani tecrübe olarak büyük katkı sağlamış olar sizin için. Bunu çekmemişten önce aşağıda gördüğünüz monokrom var, monokrom renk paleti var. Yani monokrom hakkında yəqin bilikləriniz var. Yoxdursa da kısa özet geçsəm, monokrom bir rəngin fərqli tonları deməkdir. Yani bu çok istifadə olunan bir şeydir dizaynda, yani yeni trendlerde. Ona göre bu dəfə bu işimizde bundan istifadə edəcəyik. Görmüş olduğunuz play butonunun çekilmesini göstereceğim. İlk önce bunları başka bir seyf açarak orada saxlayaq ve daha sonra işimize başlayaq. Dostlar bunu çekmemişler önce sol tarafta gördüğünüz bu hisseden mouse'un sol düğmesini sıxıb saxladıqdan sonra polygon tool belə deyək, seçirik. Mouse'un sol düğmesini bir defa klik elədikdə belə bir pəncərə açılır. Orada 6 bucaqlı bir figur çekeceğiz ve bunu 100 pikselde edeceğim ben, yani daha aydın gösterebilmek için. Bunu ettikten sonra bunun stroke ilave edek, bunu qara edek. Dostlar bunu çektikten sonra isterseniz shift ile döndürerek bunu, isterseniz de buradan mouse'un sağ düğmesini sıxaraq buradan rotate. Rotate'dan 90 derecelik bucağı altında bunu belə deyək də vura bilərsiniz. Yəni çəkəcəyimiz işin texniki tərəfi belə başlayır. Bundan sonra bunu kopyalamalıyıq. Bunun için alt klaviaturada alt düyməsini sıxıb saxlayırıq və shift ilə, yəni bunu hər videomda qeyd edirəm. Shift ilə basıb saxladığınız zaman belə deyək müəyyən bir bucaq altında sistematik hareket edir. Eğer siz burada shift'i bıraksanız, haotik bucak altında hareket edecek. Biz shift'i sıxıb saxlayırıq ve ucuları birleşene kadar bunu aşağı çekirik, kopyalayırıq. Ve bir tane de belə deyik, eyni hareketi bir de tekrar edirik. Ondan sonra burada belə bir figur yarandı. İkisini seçirik bunlardan ve eyni qayda ilə klaviyatörde alt düyməsini sıxırıq ve shift ile bunların her ikisini kopyalayırıq. Özür istedim, alt kopyalamaq için shift ise bunu müəyyən izah etdim bayağı da, müəyyən bir trayekt, bucaq altında nizamlı hərəkət üçündür. Bunu kopyaladıktan sonra bunu burada gördüğünüz bu hissəyə, yəni boşluğa yerleştiririk ve burada belə deyək, işin dikkat tələb edən hissəsi budur. Gördüğünüz gibi yerleşti ve ondan sonra bunun bir tanesini de kopya edirik ve onu da burada gördüğünüz boşluğa yerleştirdik. Dostlar bunu ettikten sonra bunun her birini seçip mouse'un sağ düğmesiyle grup edirik. Yani bunu grup etmeyebilirsiniz ama yani işin rahatlığı tarafından etmeniz tövsiye olunur ve her birini seçerek altla kopyalayırıq, shift'i basılı saxlayarak. Bunu kopyaladıktan sonra işimizin texniki hissəsinin hazır olması için burada gördüğünüz Direct Selection Tool'dan istifadə edəcəyik ve bir dəfə klik etməyiniz bəsdir ki burada belə bir görünüş yaransın ve sadece bunlardan fərq etmir. Birini tutup belə deyək də çəkdiyiniz zaman bir də göstərim bunu. Bunu tutduz, mouse'un sol düyməsiyle sıxıb saxlayıb başlayırsınız çəkməyə. Ve bu son noktaya kadar çekildikten sonra bırakırsınız ve böyle bir belə deyək də, daireler yarandı. Bu da gruptu. Daha sonra çok basit bir şekilde her ikisini seçirsiniz ve bu üst panelden horizontal align center ve vertical align center edirik. Böyle bir şey yarandı. Dostlar burada dikkat etmek lazım olan mevzulardan biri de olur ki yani siz bunu eğer 6 bucaklı bir figur ile etmeseniz burada yani ciddi problemleriniz yaranabilir. Yani buna esasen buna dikkat etmenizi tövsiye ederim. Ve daha sonra keçirik işin diğer hissesine.
Burada line segment tool var. Oradan yani bildiğiniz xətt çəkmək üçün istifadə olunur. Bu nöqtələri birləşdiririk. Bu nöqtələri birləşdiririk və bu nöqtələri birləşdiririk. Bunları birləşdikdən sonra yenə Ctrl A və yaxud da ümumi bunu mouse ilə seçərək Shape Builder tool-dan istifadə edəcəyik. Buradan bu hissəni, bu hissəni, bu hissəni, bu hissəni, bu hissəni, bu hissəni və bu hissəni kəsəcəyik. Yəni dostlar, bunu qeyd etmişdim. Kəsmək üçün alt düyməsini birləşdirmək üçün isə sadəcə mouse-un sol düyməsini sıxmağınız kifayətdir. Dostlar, belə bir fiqurumuz yarandı. Play butonumuz yarandı və indi əsas məsələ bunun düzgün şəkildə hissələrə, belə deyək də, bölünməsi prosesidir ki, bu prosesdən danışacağım. Bu proses çox ciddi, belə deyək də, diqqət tələb edir. İnşallah siz də bunu bacara biləcəksiniz. Yəni, diqqətli olmağınız bu hissədə tövsiyə olunur. Diqqətlə baxaq. Yenə həmişək kimi Shape Builder tool-dan istifadə edəcəyik. Burada gördüyünüz bu hissəni, bu hissəni, bu hissəni birləşdiririk. Yəni, burada çox bəsit bir əməliyyatdır əslində, amma yəni çox diqqət tələb edən bir əməliyyatdır. Daha sonra bu hissəni, bu hissəni, bu hissəni və bu hissələri birləşdiririk. Daha sonra bu hissələri birləşdiririk. Daha sonra bu hissələri birləşdiririk. Yox, bu hissəni birləşdirmək üzrə istəyirəm. Bu hissələri, bu hissəni, bu hissəni birləşdiririk. Yəni, diqqətli olmaq dediyim nöqtə buradaydı. Burada bir balaca səhv oldu və bir daha bunu təkrar göstərim sizin üçün. Bu hissəni birləşdiririk. Bu hissələri, bu hissəni, bu hissələri və əlbəttə ki, bu hissəni. Daha sonra bu hissələri birləşdiririk. Bu hissəni birləşdiririk. Bu hissəni, bu hissələri, bura, bura, bura və bura. Yerdə qalan isə bu hissələri birləşdiririk. Belə bir fiqurumuz yarandı. Fiqurumuz, belə deyək, istədiyimiz hissələrə bölə bildik. Daha sonra orada mən göstərmişdim rəng paleti var ki, mən bu rəng paletlərindən hansı saytdan istifadə etdiyimi onu da şərh bölməsində açıqlama hissəsində, videonun açıqlama hissəsində qeyd edəcəm. Yəni, sizə də bu, belə deyək də, bunlardan istifadə etməyə tövsiyə olunur ki, material UI-ya aid, belə deyək, çox gözəl monoxrom rənglər, istifadə edəcəmiz gözəl rənglər vardır. Dostlar, bunu etdikdən sonra keçirik bunun rənglənmə hissəsinə. Yəni, bir-bir tutur, yəni seçirik hər bir hissəni. Burada sol tərəfdə olan AirDropper tool-dan istifadə edəcəyik bu hissəni. Daha sonra bu hissəni. Mən burada monoxrom arızlığı qoymuşam, ona görə yəni mənim üçün çox rahatdır. Bu hissəni, sonra bu hissəni, sonra bu hissəni və daha sonra bu hissəni rəngləyirik. Dostlar, rənglədikdən sonra belə bir şey yarandı, yəni play butonumuz artıq demək olar ki, hazırdır. Buna daha gözəl bir vizual effekt vermək üçün isə belə deyək də, biz Drop Shadow-dan istifadə edəcəyik. Bunu seçirəm ilk öncə və bunu Arrange, Bring to Front edirəm ki, yəni bu ən üst yuxarı hissədə dayanacaq. Bunu etdikdən sonra Effects yuxarıda gördüyünüz Effects hissəsinə girirəm. Stylize və Drop Shadow. Dostlar, burada Preview-a basdığınız, yəni sıxdığınız zaman bu, belə deyək də, bu düyməni etdiyiniz formanı sizə real
vəziyyətdə göstərir. Məsəl üçün, burada hərəkət etdirirsiniz, yəni o da orada gördüyünüz kimi kölgə hərəkət edir. Məsəl üçün, burada drop shadow-u azaldaq biraz, bu da eyni formada göstərir. Dostlar, burada ixtiyari bir şeydir, yəni siz mənim etdiyim prioritet hesabı olunmur, yəni istədiyiniz edə bilərsiniz. Çox rahat və maraqlı bir işdir, yəni sizin göz zövqünüzə necə uyğundursa eyni formada edə bilərsiniz. Yəni məncə də çox yaxşı anlayacaqsınız da bu. Bunu etdikdən sonra keçirik bu hissəyə. Eyni qaydada effects, drop shadow, preview. Bunu etdikdən sonra bu da eyni qaydada oldu, lakin bizə eyni qaydada olmağı çox da gərəkli deyil. Bir balaca artıraq və okey. Dostlar, daha sonra gördüyünüz bu hissə bunun altında qaldığı üçün, yəni belə deyək də layer olaraq düşünsəz, biri digərinin üstünə keçdi, bizə lazımdır ki, bu bunun üstündə olsun. Onun üçün bu hissəni seçib mouse-un sağ düyməsi ilə arrange bring to front edirik. Gördüyünüz kimi burada kölgə hissəsi itdi. Lakin biz burada belə deyək də bunu bring to front etdiyimiz üçün bu bütün fiqurlardan daha üstə çıxdı. Yəni, bu da bizim üçün lazım deyil idi. Yəni, belə deyək də, biz bu fiqurun kölgəsini bunun alt hissəsində görmək istəyiriksə, bunu daha sonra seçib arrange bring to front edirik. Yəni, mən sizə göstərdiyim bunun sadə formasıdır. Bunu seçdikdən sonra yenə effects, stylize, drop shadow və preview. Yəni, gördüyünüz kimi, burada da artıq kölgə hissə görməyə başladı. Biz də bunu azalda bilərik. Azaldaq. Belə etdikdən sonra, daha sonra bu hissə effects, stylize, drop shadow, preview. Burada gördüyünüz kimi bu hissə qaçır artıq. Onu biz hansısa formada düzəltməliyik. Onun üçün belə edək. Gördüyünüz kimi bu hissəyə düşdü artıq. Bunu belə etdikdən sonra OK edirik. Daha sonra bu hissəni effects, drop shadow, preview. Gördüyünüz kimi bu da artıq istədiyimizə uyğun bir şey yaratdı. Dostlar, burada mənim üçün bayaq göstərdim. Yəni bu bir test işdir. Məsələn, bunu arrange eləsək və yaxud da daha sonra bunu arrange bring to front eləsək, bu da yəni vizual olaraq çox gözəl bir forma yaratmış olur. Yəni, yenə əvvəl də qeyd etdiyim kimi, sizin göz zövqünüzdən asılı olan bir şeydir. Yəni, necə istəsəz, eynisini edə bilərsiniz. Yəni, burada prioritet təşkil etmək. Və daha sonra burada, məsəl üçün, etdiniz bunu və görürsünüz ki, burada, məsəl üçün, bunun kölgəsini dəyişmək istəyirsiniz. Yəni, bunu təzədən effects, stylize, drop shadow edərək bunu edə bilməzsiniz. Yəni, gördüyünüz kimi, belə bir səhifə açılacaq və soruşacaq ki, əlavə edirsiniz. Bunu cancel edib, dostlar, seçirik. Mouse-un sol düyməsi ilə burada gördüyünüz appearance-dan, yəni sıxırıq düyməsini, burada drop shadow, yəni hal-hazırda bunun içində olan effekti göstərir. Drop shadow etdikdən sonra preview və istədiyiniz formada burada belə deyək də oynamalar edə bilərsiniz. Məsəl üçün, bunu aşağı-yuxarı edə bilərsiniz, mən bunu aşağı edəcəm. Mən bu arxadakı hissəni itirmək üçün. Bəli, belə. İnşallah dostlar, bu videom da sizin üçün faydalı oldu. Belə bir gözəl iş hazırladıq. Daha sonra isə bunu option, yəni belə deyək, ümumi seçim edirik. Mouse-un sağ düyməsi group, özür istəyirəm. Daha sonra burada mouse-un sol düyməsi rectangle tool-dan istifadə edirik. Və burada mən yəni belə götürəcəm, minin minə bir kvadrat yaradıram. Və bunu arrange send to back edirəm ki, bu arxı hissəyə düşsün. Daha sonra bu hissəni, bunları silək. Daha sonra hər ikisini seçirəm və yuxarıda gördüyünüz horizontal align center və vertical align center edirəm. Daha sonra bunu istəsəz, balcalda bilərsiniz. Yəni, o sizin artıq istəyinizdən asılı olan bir şeydir. Yəni, minimize edib daha rahat görməyinizi əldə edə bilərsiniz. Yəni, buradan da, məsəl üçün, məndə belə rənglər var. Məsəl üçün, belə bir rəngdən istifadə edə bilərsiniz və yaxud da başqa cürə və yaxud da belə edə bilərsiniz. Yəni, istədiyiniz formanı burada artıq siz tətbiq etməkdə rahatsız.
və yaxud da bunu qara edə bilərsiniz, maraqlı görünsün deyə. Yəni, o artıq sizin istəyinizdən asılıdır. Belə dostlar, bir videonun daha sonuna gəldik. İnşallah fayda ola bildim, inşallah yenə nəsə öyrədə bildim. Videoların davamı üçün bəyənməyi, abunə olmağı unutmayın. Əvvəlki videolarda da çox gözəl işlər göstərmişdik, inşallah onları da izləyərsiniz. Dostlar, bildirmək istəyirəm ki, həftənin 5-ci gündən sərbəst series artıq fəaliyyətə başlayacaq. İnşallah belə gözəl işlərin davamını da görəcəyik. Çox gözəl yeni-yeni sürprizlərimiz, kampaniyalarımız və əlavə işlərimiz də olacaqdır. Təşəkkür edirəm, minnətdaram, yəni baxdığınız üçün növbəti videolarda görüşmək üzrə. Hələlik.